Bugün Salyanda Şəhid Murad Rızazadənin doğum günü qeyd edildi. Şəhid Murad Ağamməd oğlu Rızazadə 2002 ilin 12 iyulunda Salyan rayon Marşlı kəndində dünyaya göz açıb. Mərasimdə rayon rəsmiləri, şəhidin ailə üzvləri, rayon ictimaiyyəti iştirak edib. İlk olaraq vətən müharibəsinin əziz xatirəsi bir dəqiqəli sükutla yad olunub. Köksü vətən eşqi ilə döyünürdü. Sevirdi öz vətənini, torpağını. Bilirdi nə vaxtsa qisas qiyamətə qalmayacaq. Bu ruhda böyümüşdü və o günü gözləyirdi. Gəldi də. Vətən müharibəsi başlanan gündən ön cəbhədə döyüşlərə atıldı. 3 ay idi ki, həqiqi hərbi xidmət borcunu yerinə yetirirdi. Talış kənd istiqamətində gedən qanlı savaşlarda düşmənin başına od ələyirdi. Düşmən geri çəkilib torpaqlarımız azad edildikcə, elə bir ürəyinə sərin su çilənirdi. Müharibə başlayanda bunları su qoşan istiqamətində gedən döyüşlərə iştirak edirdi. Orada da şəhid olub qəhrəmandasına. İlham da bil ki, hər şey yaxşıdır, hər şey yaxşı olacaq. Darıxmayın, özünüzdən müğayət olun. O bizə deyirdi, özünüzdən müğayət olun. Biz də deyirdi, amma o özünüzdən müğayət olmaqda. 4 bacının bir qardaşı idi. Murad çox tərbiyəli evlad idi. Baş ucaldan evlad idi. Yenə necə ki, indi başımız ucaldı. Çox ağıllı, çox tərbiyəli uşaq idi. Həmişə, necə deyim, ailəyə, ataya, anaya, qohum əqrəbiyə yanan uşaq idi. Bugün onun doğum günüdür. Mənim üçün bir ana kimi çox çətindir. Mən birinci dəfə də ki, onunla gününü tək onsuz qeyd edirəm. Mən əskər idi, amma mən bir ana kimi mən onu əskər formasında görmədim. Qardaşımı doyunca görə bilmədim, heç ona doyunca sarıla bilmədim. Ürəyimizdə çox arzularımız var idi qardaşımla bağlı. Hamdi yarımca qaldı. Gözəl, çox mihriban. Qayğı ki, iş bacıya, anaya, ataya, yana. Ad günlərimizdə hamıdan birinci bizi o təbrik edirdi. Bu il çox gözlədim ad günümdə. Bugün şəhid Murad Rızazadənin 19 yaşı tamam oldu. Ad günü keçirildi, ondan xəbərsiz. Hələ bundan sonra da neçə-neçə belə ad günləri keçiriləcək. Qalib ordunun qalib əsgəri isə yenə 19 yaşında qalacaq. Həmişəlik, əbədilik. Ayşə Məmmədli, Səmin Şahlaroğlu, Dünya TV.